ilə öyrənərkən həmişə self-study-nin, yəni özün özünə öyrənmə, çalışmağın əhəmiyyətindən daima danışmışam. Və mənə görə self-study bu günki təhsil sistemində çox önəmli yer tutur və tutmalıdır əslində. Bu gün istəyirəm bu məsələyə bir qədər geniş aspektdən baxaq və həmçinin də sizə bu self-study-də, eee, xüsusi ilə bir mentorun oynadığı roldan danışmaq istəyirəm dostlar. Dəfələrlə bunu qeyd etmişəm canlı yayımlarımda. Mən ilk dəfə Avropaya, daha doğrusu İngiltərəyə gedəndə təhsilimə başlayanda orada bir sıra yeni, necə deyim, təhsil mədəniyyətləri ilə tanış oldum ki, mən bunu bundan ondan öncə görməmişdim belə bir. Mən düşünürdüm ki, İngiltərədə bizim təhsilimiz belə olacaq ki, biz hər gün müəllimlərlə görüşəcəyik. Şəniftə müəllimlər daim bizə hər şeyin necə izah edəcəklər, çünki bağlı yerdədir. Oxuyuruq, belə deyək. E, amma gördüyümün tam əksidir, dostlar. Yəni nə oldu? Orada mən deyərdim ki, hətta bizim ölkədən daha az görürsən müəllimi dərs ərzində. Və bir müəllimi maksimum həftədə bir dəfə görmə şansın var dərs ərzində və plus e, appointment-lər əlavə, beləsa yazarsansa 15 dəqiqəlik isə otağına çağırar vəsalam. Və sənin e, dərsləri oxumağın, verilən tapşırıqları yerinə yetirməyin, yazı işləri yazmağın, bunun hamısını sən özün eləməlisən. Və mən böyük çətin idi mənim üçün təhsil aldığım dövrdə, amma tələbələrə baxırdım, çünki onlar əksəriyyətini yüngül tərəfdə almışdı. Bakalar bu təsirlərini gördüm, onlar çox heçə çətinlik çəkmirdilər. Yəni bunərlə olmuş bir şey kimi qəbul edirlər. Və məndən soruşdum ki, siz necə öyrənirsiniz? dedi. Belə olmalı doğrusu da. Sən daha çox öz vaxtını əzolarına self-study deyiblər. Yəni kitabxanada keçirməlisən, tədqiqatlar aparmalısan. Yəni bir nəsə bir ortaya çıxartmalısan ki, deyək ki, məsələn siz bir 3000 sözdən ibarət esse yazırsınızsa, bunu heç nə yazmamış müəllimin yanına gedə bilmərsiniz siz, yəni sən nə sə yazmalısan, çıxartmalısan, orada bir skeleti belə deyə çıxartmalısan ortaya. Ondan sonra müəllim sənə kömək elər ki, burası düzdür, burası yanlışdır. Bu qədər, yəni müəllimin belə deyim ki, e, e, işə qarışması bu qədər olur. Və mən də başladım artıq düz, çətin olurdu amma bunu tətbiq etməyə. <coughs> Və nə isə artıq təhsilin bitəndən sonra mən bu verdişi artıq öyrəşmişdim. Başa düşdüm ki, həqiqətən insan özünü tapmalıdır, özü araşdırmalıdır, özü oxumalıdır və bu sənə nəyin ki, yəni e, təhsili gücləndirməkdə yardım edir. Həmçinin də mən həmişə danışıram, e, dissiplin formalaşdırmaqda yardım edir. Və bu həsənə həmçinin də nəyin ki, təhsil sahəsində, digər işlərdə də sənə yardım edirsən, artıq bir müstəqil bir insan kimi artıq fəaliyyət göstərirsən. Və sən bilirsən ki, kömək istəmək olar, nə vaxt istəməlidir olar, kimdən istəməlidir olar. Və xüsusilə bu kimdən sözü ki var, dostlar? Bizdə başa düşən müəllim deyəndə ağla gələn Həmişə budur ki, biz nəyi öyrənmək üçün sinifdə olmalıyıq, bağlı qapılar arxasında olmalıyıq, löyfə olmalıdır. Müəllim danışmalıdır, durmadan. Sən də qulaq asmalısan. O sual verməlidir, sən cavab verməlisən. Biz müəllim konsepti budur da, dostlar. Burada yanlış bir şey yoxdur, amma müasir dövrdə belə də artıq müəllimliyi bir qədər həmçində bir mentorluqla əvəz olmağa başlayıb. Yəni mentor nə deməkdir? Sən hər gün müəllimin yanında getməyə ehtiyacın yoxdur. Sənə proses izah edilir diye ki ingilis dili öyrənirsənsə lazımi dəstiklər verilir. Sən işləyirsən, de ki, həftədə bir dəfə, iki həftədə bir dəfə, ayda nə bileyim bir dəfə də baxıram. Mentorun köməyi ilə müraciət elirsən. O mentor kimdir? O mentor səndən öncə sənin hal-hazırda görmək istədiyin işi görən insandır. Məsələn, yəni o bilir ki, sən ə, məsələn flan mərhələdə bunları etməlisən, bunlardan qaçmalısan. Nömrəti mərhələdə bunu eləməlisən. Və təbii ki, bu proses ərzində etdiyin səhfləri olumlu məsləhətləşirsən, o sənə feedback verir, yəni geri dönüş verir, yəni. Çünki səhv edilməsi əslində zəruridir məncə deyərdim. Yəni bu mümkün deyil bir insan bir prosesdə elə hər şeyi, işləri rəvan gəlsin. Yəni olacaq. Və mentor səni sadəcə bir bələdçi edir. Mən məsələn hal-hazırda mentorun xidmətindən yararlanıram və əslində bunun üçün çox sevirəm. Çünki bəzi hallarda bizdə düşünürlər ki, mən mentora niyə əlavə pul verim məsələn. Amma başa düşməli ki, bu günləri məsələn deyək ki, 3 manat mentora verdiyin ödəniş gələcəkdə səni 3000 manatlıq edəcəyi səhvdən qoruyur, dostlar. Amma təbii ki, bu mentor doğru seçilməlidir. Bu mentor o öyrənmək istədiyin sahənin mütəxəssisi olmalıdır. Yə, hər insandan mentor olmaq olmaz ə amma yəni bir mentorla işləyirsənsə artıq dediyim kimi siz nüzumsuz xərclərdən azad eləyəcəksiniz. Bu bir, ikincisi artıq siz müstəqil, independent learner deyir ingiliscə, independent öyrənən olacaqsınız. Yəni müstəqil öyrənən olacaqsınız. Və təbii ki, mən əminəm ki, buna bir nöqtədən sonra artıq prosestdən də zövq alacaqsınız, dostlar. Ona görə də artıq müasir təhsil mədəniyyəti mən buna deyim, self-study üzərində və onun da içərisində mentorun doğru metrin seçilməsinə və onun bərləçici və altında işləməsinə əsaslandı dostlar. Bu qədər ümid edirəm ki, mövzusu üçün faydalı oldu. Hər bizə olar.